Now I am become death, the destroyer of worlds. Atom bombasının atası kimi tarixa düşen Robert Oppenheimer bu sözləri özü haqqında demişdi. İkinci Dünya Müharibəsi illərində yaratdığı ölüm silahı ilə tarixin axarını dəyişdirən alim hələ 10 yaşında fizika və kimya sahəsində istedadı ilə seçilib. Nəzəri fizika sahəsində olan marağı alimi kvant mexanikasına istiqamətləndirir. Alim məşhur fizik Max Born'la kvant molekulyar nəzəriyyəsi üzərində çalışıb. Born-Oppenheimer yanaşması atomun, nüvənin və elektronların hərəkətlərini ayırır. Elektronla müqayisədə atomun nüvəsi dəfələrlə ağır olduğu üçün onun sistemdə hərəkətini nəzərə almır. Oppenheimer tələbələri ilə birgə kosmik şüaların qarşılıqlı təsirləri, neytron ulduzlarının və qara dəliklərin müasir nəzəriyyəsi üzrə araşdırmalar aparır. O, İkinci Dünya Müharibəsi illərinin gizli araşdırması olan Manhattan layihəsinə rəhbərliyə edib. 16 İyul 1945-ci ildə ilk atom bombasının Trinity sınağında iştirak edib. 1945-ci ilin avqustunda bu silahlar Yaponiyanın Hiroşima və Nagasaki şəhərlərinin bombalanmasında istifadə edilib. Rejissor Christopher Nolan'ın çəkdiyi Oppenheimer filmi alimin özü qədər dünyaya səs salıb.